Rusiya Federasiyası səfirlərlə məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri avqustun 3-ü səhr saatlarında Laçın rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun bölmələrinin mövqelərinə intensiv atəş açıb. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatə görə, nəticədə müddətli həqiqi hərbi xidmət hərbi qulluqçusu əsgər Kazımov Anar Rüstəm oğlu aldığı güllə yarasından şəhid olub. Müdafiə Nazirliyinin rəhbərliyi şəhid olan hərbi qulluqçumuzun ailəsinə və yaxınlarına dərin hüzünlə başsağlığı verir, onlara səbir diləyir. Allah rəhmət eləsin. Müdafiə Nazirliyinin məlumatında qeyd olunub ki, bölmələrimiz tərəfindən müvafiq tədbirlər görülüb